Qarabağın səsi çox maraqlı bir musiqi təqdimat olub. Baxdıqca baxılacaq bir mənzərədir. Və sonuncu reportajımızdır. Məqsəd odur ki, musiqi vasitəsilə bizim problemimizi dünyaya bildirmək. Bu zərbələr dinləyiciyə sanki müharibəni xatırladırdı. Gecədə səsləndirilən musiqi dünənimizi, bugünümüzü, sabahımızı əhatə edirdi. İlk dəfə təqdim olunan layihədə Azərbaycan mədəniyyətinin cizgilərini görməmək günah olardı. Peşəkar musiqiçilər Rain Sultanov, Şahin Növrəsli, Alim Qasımov klassik musiqinin fonunda Qarabağ eşqi ilə alışıb yanan qəlblərə nüfuz edirdilər. Torpaqlarınızın Ermənistan silahlı birləşmələri tərəfindən işğal olunduğuna dərin təəssüf edirəm. Xocalı hadisələr zamanı sağ qalan Yasəmən Həsənova ilə söhbətimi hələ də unuda bilmirəm. Və beləcə musiqinin sehri ilə Azərbaycan mədəniyyətinin beşiyi olan Qarabağ itkisi, kədəri, sızıltısı dünyaya bir daha təqdim olundu. Heydər Əliyev fondunun dəstəyi ilə işıq üzü görən Rain Sultanovun Qarabağın səsi albumu Qarabağın işğalına qarşı ən yaxşı etiraz nümunəsidir. Alim Qasımovun azan ifası sanki hamını gələcək üçün dua etməyə çağırırdı. İgər İsmayıl qızı, Vüqar Xanlarov, ATV Xəbər.